Siz topluları tapşırıb müəllimlər? Bəli. Dərs vaxtı indi açılacaq məktəblər, daha çox kitablar tapşıracaqlar, heç sərf eləmir. 10 manata kimi, 15 manata kimi hətta kitablar olur, alıram. Nə qədər ümumi tutur bu pul? İndi baxır, ayda bir dəfə kitab alsam hərəsində məsəl üçün, ən çox da balacıya görə alıram. Nə biləm indi, 10 manata kimi, 15 manata kimi hətta kitablar olur, alıram. Mənim də qardaşım kiçikdir, məktəbdə oxuyur. Tək mənim qardaşım yox, bəzi ailələr var ki, onlarda neçə uşaq var, 3-4, 2 uşaq var. Misal üçün, onlara 15 manatdan görün nə qədər eləyir bu, yəni heç bir ailəyə bu sərf eləmir. Ona görə biraz ucuz olsa, ailələrə də sərf eləyər. Yeni tədris ilinin başlaması ilə əlaqədar repetitor hazırlığına gedən şagirdlərdən, eləcə də ali məktəbə hazırlaşanlardan tələb edilən əlavə dərs vəsaitlərinin qiyməti əl yandırır. Vəziyyət valideynlərin maddi durumunu xeyli çətinləşdirib. Belə ki, 5 əsas fən üzrə qiymətləndirmə tapşırıqları, əlavə vəsait və test toplusunun minimum qiyməti 8 manatdan başlayır. Məsələ ilə bağlı Dövlət İmtahan Mərkəzindən bildirildi ki, bu vəsaitlərdən istifadə sərbəstdir. Qiymətlərə gəldikdə mən onu qeyd eləmək istəyirəm ki, Dövlət İmtahan Mərkəzi tərəfindən nəşr olunan bu tipli vəsaitlərin qiymətində hər hansı bir dəyişiklik yoxdur. Bizdə hardasa 8, 9, 10 manat civarında bu qiymətlər dəyişir, yəni vəsaitin həcmindən asılı olaraq. Dövlət İmtahan Mərkəzi abituriyent jurnalı redaksiyası vasitəsilə bunları nəşr eləyir və həmin o jurnalda büdcə təşkilatı deyil, yəni təsərrüfat hesablı bir təşkilatdır. Ona görə də qiymət müəyyən olunarkən müəyyən kalkulyasiya işləri aparılır. Qiymətin müəyyən olunmasına bir sıra amillər təsir edir. İlk növbədə mətbəə xərcləri var, müəyyən bura vəsait sərf olunur. Həmçinin satış agentlərinə müəyyən güzəşlər mərkəz tərəfindən edilir. Qanararlar verilir, yəni Dövlət İmtahan Mərkəzi həmin o test tapşırıqlarını özü hazırlamır, o sifariş verir. Müəyyən əmək haqqı müqabilində ekspertlər, müəllimlər o tapşırıqları yazırlar və bizə təqdim edirlər və biz onu nəşr edirik. Yəni burada satışdan əldə olunan gəlirlərin əsas hissəsi təbii ki, müəlliflərə, vəsaitin müəlliflərinə verilir. Təhsil üzrə ekspert Adil Vəliyev deyir ki, ümumiyyətdən test və dərs vəsaitlərinin hazırlanması qaydalarında təkmilləşməyə ehtiyac var. Düşünürəm ki, burada müəllimlərin də, şagirdlərin də haqlı olduğu tərəf var, çünki elm elə bir sahədir ki, bu sahədə demək olar ki, mütəmadi olaraq yeniliklər olur və bu yenilikləri təqib etmək üçün mütəmadi olaraq dərs kitabları və yaxud da ki, çalışma üçün olan vəsaitlər yenilənməlidir. Ancaq düşünürəm ki, biz inkişaf etmiş ölkələrdə tədris sisteminə, təhsil sisteminə baxanda onlarda artıq bu vəsaitlərin elektron formada təqdimatını görürük və niyə də biz bu elektron formada olan dərs vəsaitlərini və yaxud da ki, çalışma üçün tələb olunan vəsaitləri öz təhsil sistemimizə də tətbiq etməyik. Və düşünürəm ki, biz bu yeniliyi tətbiq etsək, ya kifayət qədər büdcədə də qənaət etmiş olarıq. Qeyd edək ki, əlavə dərs vəsaitləri və test toplularının nəşri Elm və Təhsil Nazirliyinin tabeliyində olmadığından bu təklif özəl nəşriyyatlar və ya Dövlət İmtahan Mərkəzi tərəfindən icra edilə bilər.